Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Mən 334 nömrəli məktəbin ingilis dili və ədəbiyyat adamı. Bugün sizlərlə 8-ci siniflər arasında keçirilmiş maraqlı suallarına, ingilis dili bölməsinin suallarına nəzər salacağıq. Və bu prosesdə bizə dəstək olan bəzi şagirdlərimiz var və mən onları sizə təqdim etmək istəyirəm. İlk olaraq 8 əsnəf şagirdləri Baranova Aliyə, Mehriban Əmiyeva, Xuraman Şahzadə, Mələk Əlli və 8B sinif şagirdi Murad Nəsib. Hər birinizə təşəkkür edirik ki, bizə dəstək olacağımız üçün iyi seyirlər edilərsiniz. İlk olaraq sizinlə dinləmə suallarına baxacağıq. Dinləmə suallarının izahında bizə Mehriban Əliyeva dəstək olacaq. Buyur Mehriban, gəl. Başlayalım sualların ilk olarak nəzər salır suallarımıza və ondan sonra dinləməni dinləyirik. Çünki biz birbaşa olaraq dinləməni dinləsək və suallarda bizdən nə soruşulduğunu bilməsək, o zaman bizim üçün vaxt itkisi olacaq və dinləmədə düzgün şəkildə, düzgün qayda ilə işləyə bilməyəcəyik. Ona görə suallara birinci nəzər salırıq. Bizdən nə istənildiyini bilirik, ondan sonra da dinləməmizi dinləyirik. Buyurun Mehriban. 31-ci sualda the passage is main about dinləməni haqqında soruşur. A variantında historical place of art and India İslam'a tarif edilmeli. B variantında İmam Hüseyin'in Nietzsche gözəl təbiəti var. C bəndində Himalayan Mountains, Himalay dağları. D bəndində different kinds of animals, müxtəlif heyvanlar. E bəndində a long and unsafe car, Fransa yerində fərqsiz dəniz səviyyəsi həyatı olan xəbər. 32-ci sualda isə composition is according passive. Dinləməni dinlədikdən sonra 32-ci sualı yazmalıyıq. The Valley of Flowers, Güllər Dərəsi. İkincisində hasn't got any animals, heyvanlar yoxdur deyə. İkincisində hasn't flowers, müxtəlif növ gülləri var. Üçüncüsündə is open from July to July to December. İyuldan dekabra qədər açıldı. Dördüncü is the hard it altitude var. Yuxarı səviyyəli dəniz kənarında qaldı. 30 var. Dəniz səviyyəsinin yuxarıda var. 33-də isə choose the correct answer to the question according to the passive cases. What can be specific in this part? Parkda ziyarətçilər nə görə bilərlər? A variantında colorful flowers and parklar, rəngli güllər və çöl həyatı. B variantında dangerous insects, dəhşətli həşəratlar. C-də isə noisy parrots, səs-küylü quşlar. D bəndində wild animals, çöl heyvanları. E bəndində few types of flowers, yəni yox dərəcəsində güllər. 34-cü sualda decide whether the statements are true or false. Səhv və ya kötü doğru istədikdə. İlkində you can take picture in the valley of flowers. Güllər dərəsində şəkil çəkmək qadağandır. İkincisində the valley of flowers is always open for visitors. Həmişə ziyarətçilərə açıqdır güllər dərəsi. Üçüncüdə isə the park is peaceful place. Yəni sakin bir yerdir. Dördüncüdə isə it is famous for its beautiful scenery. Gözəl görünüşünə görə məşhurdur. Scenery oldu. Görünüş, Mənzərə. peaceful, sakin. Sağ ol. Demək. İndi dinləməmizi dinləməyə başlayaq. Then answer the question from 1 to 4. The Valley of Flowers National Park is a beautiful place in India. It is famous for its colourful flowers and beautiful scenery. The park is in the state of Uttarakhand in the northern part of India. It is part of the Himalayan mountains. The park covers an area of about 87.5 square kilometres. It is a high-altitude park, which means it is located high above sea level. The Valley of Flowers is open to visitors from June to October. During these months, the park is full of many different kinds of flowers. Some of these flowers are very rare. People visit the Valley of Flowers to see the beautiful plants and enjoy nature. They can also see some animals like deer and birds. The park is a peaceful place where you can walk and take pictures. It is a good place for families
UNESCO World Heritage Site. This means it is a special place that is protected because of its beauty and nature. Bir de orada toplu ne gördüğümüzü bildirdi. Hayvanları çevreler gördüğümüz yerdi. Biz yani hayvanlarından onu bulur, bir de onu görürüz. Bu üçte de Juna ve Oktober'e gelirdi. Ona göre tarihçesi gidiyordu. Ben Fatih değil, ben de. Orada değil ki, it's a part of Himalaya Mountains. Yani onun bir parçası da değil. Yani hakikaten sadece malumat değil. Ben de müsait hayvanlar hakkında herhangi bir malumat öğrenmedim. Evet, dinleme boyunca esasen dinleye oluyordu. Aha, herhangi bir kaliteli şarkı söhbəti getməli, söhbəti getməli. Wild animals, peki wild animals'ından burada çok güller fokuslanır. Burada olsaydı onu yerin adına flowers bir şey diyelim. Tabii ki güller arasında güllerin mevcut olacak. İndi baxaq Türk folk sistemizə. Aha, yenidən qoxuram dinləmənizi. And from 1 to 4, the Valley of Flowers National Park is a beautiful place in India. It is famous for its colourful flowers and beautiful scenery. The park is in the state of Uttarakhand in the northern part of India. It is part of the Himalayan mountains. The park covers an area of about 87.5 square kilometres. It is a high-altitude park, which means it is located high above sea level. The Valley of Flowers is open to visitors from June to October. During these months, the park is full of many different kinds of flowers. Some of these flowers are very rare. People visit the Valley of Flowers to see the beautiful plants and enjoy nature. They can also see some animals like deer and birds. The park is a peaceful place where you can walk and take pictures. It is a good place for families and anyone who likes flowers and nature. The Valley of Flowers National Park is also a UNESCO World Heritage Site. This means it is a special place that is protected because of its beauty and nature. Bak bu seslerinde değil ki. They can also see some animals like deer and birds. The park is a peaceful place where you can walk and take pictures. Where you can walk and take pictures. Gezebildiğimiz ve şekil çekebildiğimiz yerdir. Ama burada bizim ki you can't take pictures. Sen şekil çekebilmezsen burada. Ona göre bu fikir false olur. Hem şartlık değil, cümlen yok buraya kadar açalım. Ona göre false olur. Bu hissesine olsa değil, it's a peaceful place. They can also see some animals like deer and birds. The park is a peaceful place where you can It's a peaceful place. Sakin bir yer olduğunu değil, true olur. It's a famous for its beautiful scenery. Burada daha evvel de ilgilenmesi belirleydi. place in India. It is famous for its colourful flowers and beautiful scenery. Bu hissesinde bir dakika 15-16 saniyesinde güzel bir menzeresine göre meşhur olduğu bulgulandı. Bu kadar. Çok sağ olun.